Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Bayram günlərinin hava proqnozu açıqlanıb. Bakıda və Abşeron yarımadasında iyulun 19-da hava şəraitinin günəşli olacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin günəşli keçəcəyi gözlənilir. Cənub küləyi əsəcək. Avanın temperaturu gecə 23-26 dərəcə isti, gündüz 33-38 dərəcə isti olacaq. Bakıda gecə 24-25 dərəcə isti, gündüz 35-37 dərəcə isti olacaq. Ağşorun çəmərliklərində gözlənilən hava şəraitinə görə cənub küləyi esəcək. Dəniz suyunun temperaturu şimal çəmərliklərində Sumqayıt, Novxanı, Pirşahı, Nardaran, Bilicəh, Zaqlubada 25-26 dərəcə isti. Janub şəmərliklərində Türkan, Höfsan sahil şıqda 26-27 dərəcə istiləcək. DİBB meteoroloji proqnozuna görə bayram günlərində Abşeron yarımadasında havanın maksimal temperaturu 38-40 dərəcədə yüksələcəyi, zəif küləklərin üstünlüyü gözlənir ki, bu da əksər əhali üçün əlverişlidir. Hava şəraitinin Azərbaycanın rayonlarında əsasən yağmursuz olacağı gözlənir. Lakin axşam saatlarında bəzi dağlıq ərazilərdə şimşək çaqacağı, qısa müddətli yağış yağacağı, dolu düşəcəyi ehtimalı var. Şək küləyəsəcək. Havanın temperaturu gecə 22-27 dərəcəsidir, gündüz 35-39 dərəcəsidir, bəzi yerlərdə 41 dərəcəsidir. Dağlarda gecə 15-20 dərəcəsidir, gündüz 24-29 dərəcə hiss olacaq. Bayram günlərində hava şəraitinin isti keçəcəyi havanın maksimal temperaturunun Bakı və Abşeron yarımadasında 35-38, 20-ci -si, 21-ində bəzi yerlərdə 40 dərəcə, respublikanın rayonlarında 35-40 dərəcədir. 20 və 22 iyulda isə bəzi Aran rayonlarında 42-44 dərəcəyədək istilə gözlənilir.